Güneş od yağdırır, külək bəd əsir. Yanmır ümidimin çırağı Allah. Qəhətə çevrilib, ərşə çəkilib. Haqqın ədalətin sorağı Allah. Yalan aya qaçıb, yeriyir gedir. Həqiqət lal olub, kiriyir gedir. Hər yanı alova, bürüyür gedir. Asıqdır şeytanın ayağı Allah. Cəhənnəm tərəfdən əsir küləklər. Dünyanı dağıdır hilə kələklər. Hardadır günahı yazan mələklər? Yoxdur mu bunlardan oyağı Allah? Ara baxırsan, dərd dolaşır, qəm gəzir. Südabə tək, neçə bəxti kəm gəzir. Sitəm zildən, günəş dildə bəm gəzir. Təksənsən, təksənsən, bəndənin dayağı Allah. Dayağı Allah, dayağı Allah. Allah.